Azərbaycan Respublikasının Prezidentinin sərəncamı ilə 2024-cü il fevralın 7-si növbədənkənar prezident seçkiləri günüdür. Görəsən, Azərbaycan vətəndaşları seçkidə kimə səs vermək istəyirlər? İndiki şəraitdə İlham müəllimə alternativ, onların içində alternativ, bax, ümumiyyətlə alternativ prezident görmürəm. O prezidentliyə namizət verənlərin də əksəriyyəti, özləri də bilirlər ki, onlardan prezident olmaz. Cənab İlham Əliyev, mənə elə gəlir ki, ancaq və ancaq onu seçəcəyim. Mən də, ailəm də, hər bir kəs. Çünki əziz prezidentimiz, hər bir ailənin doğması, əzizi, ölkəmizi vahidləşdirdi, birləşdirdi. Artıq ölkəmiz, yəni, o cür sıxıntılardan uzaq oldu. Hər nə qədər Avropa ölkələri sevməsələr də, amma biz, hörmətli prezidentimizin siyasətinə həmişə dəstək vermişik, inanmışıq. Və özü dediyi kimi, mən nə zaman, nəyi, hansı vaxt edəcəyəm, onu bilirəm. Mən səmimi deyim, açıq deyim. Mən bir namizədim var, alternativsiz. O da Ali Başkomandan möhtərəm prezidentimiz İlham Əliyevdir. Azərbaycan xalqının taley yüklü hadisələrlə zəngin olan 20 ildən artıq bir dövrü onun adı ilə bağlıdır. Bu, Azərbaycanı çətin sınaqlardan çıxartmış. Mən deyərdim, Azərbaycan əsrə bərabər bir inkişaf yolu keçmişdir. İlham Əliyevə böyük ehtimalla səs verəcəm, hər il olduğu kimi. Bugünləri Azərbaycan bu qədər inkişaf edibsə, onun sayəsində torpaqlarımızı aldıq, daha nə olmalıdır. İnşallah günü-gündən də hər şey daha yaxşı olacaq. Ona görə də elə mənim səsim İlham Əliyev olacaq. Qalib ölkənin qalib lideridir və digər seçicilərin, yəni daha doğrusu namizədlər arasında da ona belə rəqib görəcəyim bir şəxs olmadığı üçün səsim İlham Əliyevdir. Namizədimiz təbii ki, İlham Əliyevdir. Ona da səs vermək bizim həm mənəvi, həm vətəndaşlıq borcumuzdur. Torpaqları geri alan prezidentdir, onun adı tarixə düşüb. Başqa nə deyə bilərəm? Yəni biz hamımız mənə gəlir ki, bütün Respublika hamı yekdilliklə ancaq İlham Əliyevə səs verməliyik. Təbii ki, prezidentimiz İlham Əliyevə səs verəcək. Hamımız ailəliksə dəstəkləyirik və var olsun. Mən səsimi həmişə bundan qabaqki seçkilərdə də vermişəm İlham Əliyevə. İndi də ona verəcəm. Qalib xalqın qalib lideri. Ona görə ancaq İlham Heydəroğlu Əliyev. Əlbəttə ki, prezidentimiz İlham Əliyevdir namizədimiz. Çünki qalib ölkənin qalib lideri şüarı altında yığışmışıq. İlham Əliyevdən başqası mənim üçün yalandır.